Bunların nə haqqı, hüququ var mənim evimin arxasında bu cürə qalsın? Mənim evim uçub gəlsə kim buna cavab deyir? İndi çağırmışam, siz sabah mənim evimi uçurda bilərsiniz, mən sizə sübut eləyə bilmərəm. Oğlum, çək, bunlar bu gecə mənim evimi uçurdacaqlar, sabah mən bunlara sübut eləyə bilməyəcəm, bunlar belədirlər. Bax, hamamı uçurdublar. Nə ilə bildim onlara? Tuvaletdə hamamı uçurdublar. Evimi də uçurdacaqlar, niyə sabah gəlirəm? Bura Nərimanov rayonu, Əliağa Vahid küçəsi ev 14 ünvanıdır. Ev sahibi Rəhilə Mahmudova deyir ki, Qaya Qala MMC ərazidəki evləri alıb və söküntü işləri aparır. Lakin Rəhilə xanım mənzilini Qaya Qala MMC-yə satmayıb və hal-hazırda orada yaşayır. Lakin buna baxmayaraq tikinti şirkəti qanunsuz olaraq onun evinin bir hissəsini söküb və evi qəzalı vəziyyətə salıb. Nədə söküblər? Traktoru salıb evimi söküb. Mənim divarlarım qalıb orada. Mənim evim uçub gəlməyinə kim qaranti durmur ki? Qaranti verir ki, sənin evin uçmayacaq. Kim deyə bax o boyda qazıb Allah üzümə baxıb ki, o kəfir olub tez uçmayıb. Mən içində otur-otur evim uçub gələ bilərdim. Mən neyini yə bilərim? Kimə şikayət edirəm? Mən bilirəm ölkə başçısı vətəndaşlarını sevir, onların qayğısına qalır. Mən bilirəm ki, o buna icazə verməz. Amma bu cürə biznesmenlər sui-istifadə eləyirlər. Biz vətəndaşları bu cürə acılayırlar. Qala Qaya şirkətidir, Qala Qaya. Bilmirəm, söküntünü aparan kimdir, hansı şirkətdir, qanunu var, bunların ixtiyarı var, yoxdur. Burada evlər hamısı söküblər, o tozun hamısı, o zibillərin hamısı mənim başıma tökülüb. Mətbuat çağırmışam. Niyə işçiləriniz getdi? Başım mənə deməm sana. Sənə demədim, işçilərim buradaydı. Sizin o incinər mühəndisləriniz buradaydı. Mən onlara dedim ki, mən mətbuatı çağırmışam. Onlar özləri bildirə çıxdılar. Traktorda orada mənim qapımdaydı. Traktorda çəkdilər, qoydular bura ki, biraz qıraqda dursun. Necə yəni? Biz dinməyək, siz biz oturdasınız başımıza. Cənab prezidentimiz bu gün də deyir, hər gün də deyir ki, xalqın rifahını yaxşılaşdırın. Siz buna sui-istifadə edirsiniz bu qaya qaladı, qala qayadı. Rezidensi. Bu cəmaatı bu günə qoyur. Məni bu günə qoyur. Ora niyə gedirəm? O gəlsin bura. Onun obyektidir. Gəlsin bura görüm niyə mənim evimi sökür. Kim ona icazə verir mənim evimin arxasına vəziyyətə qoyur. Bilsiniz nə deyir oğlum? Belə eləyir mənə onun işçiləri. Biz almışıq özümüz bilərik. Bilsiniz necə baxırlar adama. Elə biz bunlar üçün qara millətik. Bizə bir növ elə deyirlər. Biz bilərik. Yəni pul bizdə bildiyimizi eləyərik. Açıq-açıqına belə qorxuzurlar adamı. Buranı gəlib sökmək istəyir. Bu evinə mənim evim görsünüz birdir. Pulumuz da birdir. Deyirəm ki, üstü də birdir. Deyirəm, buranı söksəniz, mənim evim uçacaq. Kim mənə fikir verər? Deyirəm, buranı almışam, söyməliyəm. Deyir, almışam, ev mənimdir, sökürəm. Bəs onda necə yana, bu belə qeyri-qanuniliyə ola bilərmi? Deyir, almışam, buranı mən almışam, sökürəm. Bəs onda mən neyiniyim? Bugün də yenə, bax, burada gəldilər söküldüyə. Burada binanın yarısı söküldü, yarısı qalmışdı, yarısı həyəti bağlayırdı. Mən özüm burada ola-ola, ekskavatoru gətirdilər, saldılar. Ümumi, burada tuvalet vardı, hamam vardı, onları sökmək istədilər. Baxmırlar ki, bu insan var burada, yaşayış var burada, nə bilim nə var. Mən özümü traktorun qabağına verməsəm, işi sağlamırlar. Traktorunda insanı burada öldürə bilər, daşı başına tökə bilər. Bunlar nədənsə belə qorxuları yoxdur. Kimə güvənirlər bilmirəm, nədir başa düşə bilmirəm. İnsan ölümü bunlar üçün heç nədir. Təsəvvür edin ki, traktor burada yoldaşıb keçib qabağına ki, ayı tutmayın hamamı. Bana belə atıb uçurdur ha, baxmır. Bəlkə də elə bir bağlaca da çox oyan-buyan olsaydı, uçurub tökərlər başına. Bax, o dərəcədə istədiklərini eləyirlər. Mən başa düşmürəm. İnsanın başına daş uçurub tökməyə. Baxın da oğlum, tək də gör, hara qədər gəlib mənə evimin qapısında uçurdu. Burada ekskavator işləyə bilərmi? Sondan da xatırladaq ki, Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hər zaman hazırıq.